Çətinliklər təbii ki var və dünən Cənab Prezident də onları vurğuladı. Biz ümumilikdə ilk öncə biz strategiyanı müəyyənləşdirməliyik. Yəni Azərbaycan idmanının hansı prinsiplərini, yəni bizim gələcəyimiz, deyək ki, 3 ildən sonra biz Azərbaycan idmanını harda görürük? 5 ildən sonra harda görürük? Növbəti 10 ildən sonra biz Azərbaycan idmanını harda görürük? Yəni biz bu strategiyanı müəyyənləşdirməsək, biz işləyə bilmərik. Yəni bir müəyyən bir plan olmalıdır. Hansı plan üzrə biz işləyirik? Yəni xaotik iş alınmayacaq. Ona görə biz yenə də Azərbaycanda kifayət qədər idman mütəxəssisləri var və hamımız bərabər bir komanda şəklində yəni bu istiqamətdə çalışacağıq. İlk öncə təbii ki, biz strategiyamızı müəyyənləşdirməliyik və təbii ki, bu sahələr çoxdur və bütün sahələri əhatə eləməlidir. Təbii ki, idman haqqında qanundan başlayaraq və təbii ki, bizim həyətlərdə, parklarda idman, yəni uşaqların idmanından başlayaraq, professional idmana qədər, həmçində gənclərə.